Aparıcı Zaur Baxşəliyev bizim də sən verilişində xalq artisti Ağadadaş Ağayevin ötən gün Binəqədi rayon ərazisində yerləşən klinikaların birində mühafizəçi ilə davasını müzakirə edib. Xəstəxananın hüquqşünası Xeyransa Babayeva canlı yayıma qoşularaq məsələ haqda sualları cavablandırıb. Pasientlərin gör vaxtı Ağadadaş Ağayev klinikaya yaxınlaşıb ki, sağlamlığı haqda məlumat versin. Amma bizim əməkdaşlar bunu görmüyüb. Mühafizəçi bizim işçi deyil, binanın mühafizəçisidir. Aralarında mübahisə düşüb və Ağadadaş Ağayev baltanı ona atıb. İçəri girəndə bizim personala söyməyə başlayıb. Heç bir problemi demədən başlayıb aqressiv hərəkətlər etməyə. Onu sakitləşdirmək mümkün olmayıb. Söyüş söyməyi dayandırmayıb. Proqramın aparıcısı Zaur Baxşəliyev isə səhər saat 7-də xəstəxanada xəstə olur, personal 9-un yarısından gəlir, amma 7-dən gəlmirlər sözlərini söyləyib. Studiyada olan həkimlər isə səhər saat 7-də xəstəxanada pasientin çox olmadığını deyib.